Məşhur aktrisa Frances Nielsen bir müddət qalmaqallı münasibəti olan Madonna'dan necə qısa saldığından danışıb. Son xəbər azın məlumatına görə, Nielsen Madonna'nın əri ilə bir gecəlik münasibət yaşadığını etiraf edib. Danimarkalı aktrisa bir televiziya verilişində keçmişə dair qalmaqallı etiraf edib. Bir neçə gün əvvəl Madonna'nın Las Vegas konsertinə 2 saat gec çıxmasını tənqid edən aktrisa Madonna'nın musiqi dünyasında şirildiyini söyləyib. O qeyd edib ki, 1987-ci ildə Madonna ilə eyni barda olub. Spirtli içkinin təsiri nəticəsində iki məşhur arasında mübahisə düşüb. Nielsen Madonna'ya şillə vurub. Bir neçə ay sonra isə Brinsit Cənubi Fransada Madonna'nın əri Sean Penn'lə bir gecəlik münasibət yaşayıb. Qeyd edək ki, Brinsit Nielsen 1987-ci ildə Sylvester Stallone'dan boşanıb. Madonna isə Sean Penn'lə 1989-cu ildə ayrılıb.